Seçdiyim kitab Çingiz Abdullayevin Dəyv-i Məşəriyol kitabıdır. Əsərin əvvəlində girişdə Afans Stepanovun cəsədi tapılır. Əsərdə isə İsmail Mahmud Bəyov onun qızı, qızının itməyindən danışır. İsmail Mahmud Bəyov Çeçen olur. İranda, Türkiyədə, Azərbaycanda, Gürcüstanda, Rusiyada tanınmış məşhur biznesmen olur. Şirkətinin 3 şəhərdə baş ofisi olur. Moskva, İstanbul və Bakı. İsmail Mahmud Bəyov qızı İradə ilə birlikdə Moskvaya gəlir. İradənin, yəni gəldiyindən 5 il əvvəl İstanbula təhsil almağa göndərir. Onlar təyyarədən inərkən möhkəm mühafizə ilə qorunurlar. Əslində, Mahmud Bəyov narkotika daşınması ilə məşğul olan böyük bir şirkətin sahibi idi və bunu ciddi cəhdlə öz qızından gizlədirdi. Kazım, Stanikov və Cəfər. Bunlar İsmailın ən yaxın adamlarıdır. İsmailın ambarında yüklü miqdarda daşınacaq narkotik maddə olur.